Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərim. Bugün sizə Nizami rayonu Neftçilərdə yerləşən metronun yaxınlığı, komfortun yaxınlığında yerləşən obyekti təqdim edəcəm. Obyektin ümumi sahəsi 48 kvadrat metrdir. Sənədi, icranın sərəncamıdır. Çox təcili satılır, əlim yanında satılır. Obyekt salon kimi fəaliyyət göstərib, hazırda fəaliyyəti dayandırılıb, çünki mülkiyyət sahibi başqa yerdən özünə obyekt alıb, artıq bu obyektdə ehtiyacı yoxdur. Qiyməti 47 min manatdır, real alıcı olarsa qiymətdə də razılaşma ola bilər. Sənədi sərəncamdır, yəni kupçaya yararlı sənəddir. Obyektin içində sanitar qovşaq da var. Qaz, su, işıq hamısı da var. Əlavə məlumat üçün zəng edin, məlumat alın. Yaxşı yerdədir, mərkəzi yerdə yerləşir. Qiymət 47 min. Videomuzu izlədiyiniz üçün təşəkkür edirəm.